Öz adını İngiliz John Everest'in şərəfinə qəbul edən, sirlərlə dolu əfsanəvi zirvəyə Tibetdə ilahi qarlar anası mənasını verən Jomolungma deyirlər. Nepalda Sagarmata, yəni kainatın anası adlandırırlar. Planetimizin ən hündür nöqtəsi sayılan Everest zirvəsini fəth etməyə çalışanlar hər gün daha da artmaqdadır. Dünyanın ən hündür nöqtəsinə ilk dəfə çatanlar Yeni Zelandiyalı alpinist Edmund Hillary və Tenzing Norgay olur. O, 1953-cü ildə baş verir. 1975-ci ildə isə Yapon qadın Junko Tebei isə Everest-də çıxan ilk qadın oldu. Dedim gedim çıxma Everest-də. Özdə Azərbaycandan birinci qadın kimi getdim. Çox sevindim ki, belə alındı. Çətinlik var idi. Ən çətin o idi ki, biz elə bir ki, bazada gələndə mən sırazı xəstələndim. Qızdırmam oldu. Elə bir ki, antibiotik içdim. Ona görə biraz çətin oldu. Çünki belə vəziyyətdən çıxmaq biraz çətindi. Özündə çoxlu sirlər saxlayan Everest-də qalxmaq Elmir Aslanovaya o qədər də asan başa gəlmədi. Deyir ki, bu səyahətin nə ilə nəticələnə biləcəyindən xəbərdar idi. Mən deyirəm ki, Everest-də getmək üçün ən vacib çox istəməkdir. Yəni, içində yanmalısın, istəməlisən ki, mən ora çıxım. Yoxsa 40 gün ərzində çox fikirlər gəlir, deyirsən, mənə bir şey lazım deyil, mənə bir şey evə getmək istəyirəm, mən bir şey qayıdım, bir şey çıxmayım. Ona görə bu fikir hamıda var, amma kimsə axıra gedir, gedir, kimsə dönür. Hərdən çox çətin olanda özüm-özümdən soruşurdum ki, doğrudan mən bunu istəyirəm, doğrudan bu mənə lazımdır, nəyə görə mən bunu eləyirəm. Amma axırda cavabım o idi ki, yox, mən istəyirəm, mən istəyirəm, mən belə istəyir çıxayım. Məncə, adam çox istəmirsə, ora getməməlidir. Çünki çox çətin olanda geri dönmək istəyirsən. Sirlərlə dolu Everest-də dəfələrlə faciəvi hadisələr də baş verib. 1989-cu ildə zirvəyə qalxmağa cəhd edən 5 Polşalı alpinist həlak oldu. 1996-cı ildə dağdaşı çovğun nəticəsində 8 alpinistin ölməsi, elə həmin il daha 15 nəfər zirvəyə qalxmadan həyata əlvida deməsi də bu fikirləri təsdiq edir. 2006-cı ildə də 12 nəfər həyatını itirmişdi. Amma bu xəbərlərin heç biri onu yolundan döndərə bilmədi. Bizim qrupumuzda elə bir adam var idi, elə bir ki, axıra qədər getdi, sonra dedi ki, mən bunu nəyə görə eləyirəm, mən evə getmək istəyirəm, öz kravatımda yatmaq istəyirəm, uca bezdim və uca elə bir ki, axırıncı günü biz çıxanda o fikirləşdi ki, yox, mən getmək istəmirəm, mən qayıtmaq istəyirəm, geri dönmək istəyirəm. Elə bil ki, o 40 günlük sən orada qalırsan, yiyirsən, yaşayırsan, sonra o lagerə girmək üçün elə bil ki, haradasa 14 min dollar oraya gedir. Elə bil ki, Everest-dən qabaq mütləq ayrı dağlara da getmək lazımdır. Mən Aconcagua getmişəm, Argentina, Ojos del Salado, Chile, Ağrı Dağ, Kazbek, Kilimanjaro, belə hazırlamaq üçün bu dağlar lazım idi. Ancaq qardaşlarım bildi ki, mən gedirəm. Valideynlərim bilmirdi. Yəni, onlar bildilər ki, mən getmişəm dağlara, amma bilmirdilər mən dəqiq hara getmişəm. İndi deyirlər ki, bilmirəm, indi mən deyirəm ki, valideynlər həmişə qorxurlar, heç nəyə icazə vermirlər, amma sonra sevinirlər, sənə sevilir şey eləyəndə.
bir gecə yatdıq, bir gün elə bir kardasa, saat, məsəl üçün, axırıncı lagerə biz gəldik saat 6-da, saat 9-da gecə biz özü çıxdıq, uşa getdik elə bir kezirlə. Mənim məndə 60 min dolar oldu. Yox, qorxmadım, çox onu gözləyirdim, çox sevindim. Amma elə bir kezirlənin üstündə olanda hələ başa düşmürdüm ki, bu nədir də. Yəni başa düşürdüm, amma hələ heç nə belə hiss eləmirdim. Sonra o işe düşəndən sonra yavaş-yavaş başladım sevməyə, hiss eləmək ki, doğrudan mən əlimə çatdım, necə gözləyirdim, elə də oldu. Yəni, o işe sonra gəldi. Amma zirvənin üstündə olanda mən prosto bilirdim ki, qayıtmaq da lazımdır, oksijen de o kadar çox deyil, yəni çatdırmaq lazımdır qayıtmağa. Buna görə zirvənin üstündə olanda elə bir ki, tez sevindim, biraz oturdum, baxdım, çəkil çəkdim, sonra başladım düşməyə. Everest'in özünə 3 günə qalxdıq, amma ondan qabaq hələ bil ki, ekspedisiya özü 40 günlükdür, çünki biz aklimatizasiya üçün, çünki biz çıxırıq, düşürük, sonra yenə də çıxırıq, yenə daha yüksək çıxırıq. Ona görə ekspedisiya belə uzundur, amma zirvəyə çıxmaq 3 günlükdür. Elə bir ki, göğün üstündə belə gəzirsin, çünki buludlar aşağıdır, belə dağlar, elə bir ki, kosmosdur. Çox gözəl bir yerdir. Çox şadam ki, belə alındı. Mən çox adam yazır ki, fəxirlirəm, mən də buna sevinirəm.